Hər vaxtınız xeyir, laqeydlik, biganəlik bəlkə də müasir dövrümüzün ən böyük problemlərindən, ən böyük faciələrindən biridir. Və ətrafda laqeyd insanların sayının artması ilə biz, əfsuslar olsun ki, çox xoşa gəlməz və hər birimizi narahat edən bir tendensiyanı müşahidə edirik. Bir mübahisəni xoş sözlə və ya səbirlə, təmkinlə həll etmək, zəifə yardım əlini uzatmaq kimi məfhumlar, əfsuslar olsun ki, artan laqeydliyin fonunda itmək üzrədir. Siz çıxışa doğrudasınız. Zorakılıq halları və ətrafdakı insanların laqeydliyi, növbəti dəhşətli cinayət hadisəsi, idman kompleksində yeniyetmə bıçaqlandı. Hadisənin şahidləri cinayətin görüntülərini telefona çəkib sosial şəbəkələrdə paylaşdılar. Nəyə görə ətrafdakı insanlar buna mani olmadılar, ancaq seyirci kimi davrandılar? Köməksiz vəziyyətdə olan birinə yardım əvəzinə niyə kənardakılar laqeydliyi nümayiş etdirirlər? Hörmətli tamaşaçılar, ilk növbədə sizə studiyamızın bugünkü qonaqlarını təqdim etmək istəyərdim. Nurlan Əliyev, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı, Şəbnəm Cəfərova, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Uşaq Məsələləri Şöbəsinin məsləhətçisi, Tural İsmayılov, Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi, politolog və İlhamə Mustafayeva, sosial psixoloq. Hər birinizi studiyamızda salamlayıram. Və əfsuslar olsun ki, son dövrlər biz yeniyetmələr və gənclər arasında hər birimizi narahat edən bir tendensiyanı müşahidə edirik. Bu da onların bir-birinə qarşı həyata keçirdikləri zorakılıq faktlarıdır və son hadisə kimi də biz məhz Xəzər rayonu Şağan qəsəbəsindəki yerləşən idman arenasında 2006-cı il təvəllüdlü Turan Rüstəmovun qətlə yetirilməsi faktını bir misal kimi gətirə bilərik. Maraqlı bilirsiniz nədir? Tural, mən söhbəti məhz sizinlə başlamaq istəyərdim. Maraqlı fakt odur ki, yəni oğlanlar arasında, gənclər, yeniyetmələr arasında davalar, mübahisələr həmişə olub. Olub ki, siniflər arası da bu mübahisələr olub və ya məktəblər arası da mübahisə olub, məhəllə yoldaşları ilə də olub. Amma yəni burada məqsəd sadəcə ya özünü müdafiə etmək olub və ya belə deyək də döymək olub. Düzdürmü? Heç bir halda bir insanın həyatına son qoymaq və ya onu qətlə yetirmək və ya onu cəzalandırmaq faktı olmayıb. Amma əfsuslar olsun ki, bu son hadisələrdə biz məhz bu tendensiyanı müşahidə edirik. Buyurun, sizin fikrinizi bilmək istəyərdim. Təşəkkür edirəm. Əvvələ nəzərə alaq ki, hesab edirəm ki, bu tip cinayətlər həmişə olubdur. Sadəcə olaraq, indi sosial şəbəkələr hər kəsin çox rahat şəkildə istifadə eləyə bildiyi bir meydana çevrildiyi üçün və əfsuslar olsun ki, bu sosial şəbəkələrin, bu sizin verilişlərin birində ötən dəfə də mən bu məsələ ilə bağlı çağırış eləmişdim. Hüquqi tənzimlənməsi məsələsi nəinki bizim ölkədə, qlobal məkanda hələ tam olaraq formalaşmadığı üçün bu problemlərə rast gəlirik. Yəni, insanlar tutaq hansısa bir cinayət görüntüsünü çəkib paylaşmağa görə, hansısa bir hüquqi məsuliyyətə cəlb olunmayacaqlarını düşündükləri üçün rahat şəkildə hər kəs görüntü çəkməyə çalışır və dünən baş verən hadisə ondan əvvəlki bir neçə zorakılıq görüntüləri göstərir ki, bir insan hadisəni önləmək yerinə birinci nə edir? Smartfonunu çıxardır, həmin anı görüntüsünü, fotosunu və yaxud da videosunu çəkməyə çalışır. Və eyni zamanda, məsələn, hadisələrin qarşısını almaqla bağlı heç kim preventiv addımlar atmağı düşünmür. Yəni, hamı düşünür ki, məsələn, bir təbii fəlakət baş verir, nə olur? O fəlakəti önləmək üçün yardım əlini uzatmaq yerinə birinci fikirləşirlər ki, görək ən yaxşı görüntünü hansı yerdən çəkəcək, hansı bucaqdan o görüntü. Və mən bunu bəli, sosial şəbəkədə paylaşacağam, mənim nə bilim, 20-30 dostum ona layiq vuracaq və yaxud da altında şərh yazacaq. Bunun çox dərin sosioloji aspektləri var. Biz artıq bununla bağlı bir neçə dəfə hesabatlar da hazırlamışıq və həmçinin Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsi ilə Sosial Tədqiqatlar Mərkəzinin ortaq sosioloji sorğuları da həyata keçirilibdir. Hesab eləyirəm ki, çox ciddi şəkildə bir web uşaqlıq dövrü yetişir və bu təhlükəli tendensiyalara səbəb olur. Elə bizim öz ətrafımızda müşahidə elədiyimiz tendensiya. Uşaq yemək yemək istəmir, gətirir, valideyn planşet verir ki, qoy planşetə baxa-baxa yemək yesin və yaxud da gününün böyük əksəriyyətini smartfonlarda keçirir, planşetlərdə keçirir. Bəzən valideynin nəzarət imkanları da olmur. İndi valideyn işə gedir və yaxud da evdə hansısa işi görür, uşağı o smartfonu verir və
Həqiqətən yaşı çox az olan uşaqlar, yeniyetmələr var ki, onlar çox rahat şəkildə sosial şəbəkələrdəki kontentləri izləyə bilirlər. Ona bir, belə deyək də, bir qabaqlayıcı bir nəzarət mexanizmləri də yoxdur. İndi YouTube-un ən azından özün alqoritmlərində uşaqlar üçün bir bölməni aktivləşdirmək mümkündür, amma TikTok-da belə bir vasitə yoxdur. Və yaxud da deyək ki, nə Meta şirkətinə aid olan digər heç bir platformada, Facebook-da, Instagram-da yoxdur, Twitter-ın belə bir imkanları yoxdur. Ona görə mən hesab eləyirəm ki, məsələ ancaq valideyn nəzarəti ilə mümkün olan bir məsələ deyil. Yəni bizim web dünyanın bizi gözləyən təhlükələri ilə bağlı dəfələrlə çağırışlarımız olubdur ki, biz informasiya kommunikasiya texnologiyalarının inkişafını dəstəkləyirik, amma hər zamanda vurğulamışıq ki, təkcə İKT-nin yox, bütövlükdə elmin və texnikanın inkişafı dünyada pozitiv yeniliklərə səbəb olsa da, yəni eyni zamanda neqativ tendensiyalara da səbəb olur. Tutaq ki, biz fiziki prosesləri öyrənirik, bu təbabətdə yeni inqilablara səbəb olur, insan ömrünün uzadılması üçün yeni metod və vasitələr yaradır, amma eyni zamanda uranın zənginləşdirilməyinə də səbəb olur. Dünyada yeni silah arsenalları zənginləşir, müharibələrin və gələcəkdə baş verə biləcək konfliktlərin dağıdıcılıq arealının və həcminin daha böyük olmağına səbəb ola bilər. Ona görə baxın, bu hər bir yaxşı inkişafın neqativ təsirlərinin cəmiyyətimizin gələcək mənəvi kodlarına necə təsir edəcəyini müəyyənləşdirməliyik. Bununla bağlı hər kəsin üzərinə sosial məsuliyyət düşür. Biz hansı ara belə bir mənəvi psixoloji duruma gəlib çatmışıq ki, hansısa bir problem baş verir, o problemin fəlakətə çevrilməyinin qarşısını almaq yerinə fəlakətə çevrilmə anını maraqla gözləyib onu video görüntüyə çəkmək istəyirik. Biz hamımız indi ictimaiyyətin içərisində oluruq, ictimai nəqliyyatdan istifadə edirik və yaxud da yəni ətrafda gəzirik də və görürük. Məsələn, deyək ki, küçədə bir mübahisə baş verir və hətta artıq o əlbəyaxa davaya çevrilir. Adamlar o davanın qarşısını almaq yerinə kamera alıb əllərini onu çəkməyə çalışırlar. Nəyə görə vətəndaş jurnalistikası və sosial media anlayışlarının izahını düzgün verə bilməmişik, düzgün təbliğat apara bilməmişik. Baxın, indi o görüntüləri çəkib yayanlar birinci jurnalistlər deyildi ki, bu adi sosial media segmentində həmin o zalda iştirak edən şagirdlər tərəfindən və yaxud da o gənclər tərəfindən yayılmışdı. Bəli. Bizim, və diqqət eləyin o kadrlarda diqqət eləyirik ki, yəni artıq bıçaqlanma anına qədər hadisə baş verir, oradakı yeniyetmələrdə heç kim müdaxilə eləmir. Çox ciddi və bu insanların bir çoxu, yəni hətta müdaxilə etmir. Hətta idmançılar da var. Baxın, idmançılar belə ora müdaxilə etmir. Və bunlar gələcəyin deyək ki, 35 yaşlı ataları da, gələcəyin fərdləri də hər biri müxtəlif işlərdə çalışacaqlar. Azərbaycanın gələcək əskərləri də. Hesab eləyirəm ki, baxın, bu məsələ bizim üçün ciddi həyəcan təbili olmalıdır. Təkcə biz elə aidiyyatı dövlət qurumlarının üzərinə işi qoymamalıyıq. Cinayət deyirsiniz, Daxili İşlər Nazirliyi və digər güc strukturları cinayətlərin qarşısını almaq üçün bütün üzərlərinə düşən öhdəlikləri yerinə yetirirlər. Tədris sistemi deyirik, bütün məktəblərdə, universitetlərdə gənclərə, tələbələrə, şagirdlərə illegal fəaliyyətlərin mənfi tərəfləri ilə bağlı təbliğat aparılır. Media deyirik isə, ciddi media onsuz hər gün elə sizin verişləriniz, başqa televiziya kanallarında bu məsələ ilə bağlı bizim dəfələrlə çağırışlarımız olur. Analitik məhsullar deyirlərsə, elə sosial tədqiqatlar mərkəzində daxil olmaqla bir çox qurumlarımız, beyin mərkəzlərimiz sosioloji sorğular keçirirlər, tədqiqatların nəticələrini ortaya qoyurlar, amma nə baş verir? Biz görürük ki, bu tip tendensiyaların davamı gəlir. Ona görə baxın, mənim keçən dəfə çıxışımdan sonra biraz tənqidlər də oldu, hətta sosial şəbəkələrdə dostlarımızın bir çoxu da etiraz elədi və bir qədər polemik elədilər. Biz bütün önləyici vasitələrdən istifadə edirik. Bu tip mənfi hadisələrin müxtəlif aspektləri üzrə aidiyyatı qurumlar da lazım olan işləri görürlər. Baxın, yenə gəlir, çıxır, bəlkə deyəcəklər ki, yenə eyni, belə deyək də, o bəlkə bir qədər qeyri-demokratik səslənir. Bizi sosial şəbəkələrin hüquqi tənzimlənməsi yollarını, onun da milli modelini işləyib hazırlamalıyıq. Yəni, sosial şəbəkələrin hüquqi tənzimlənməsi o demək deyil ki, sosial şəbəkələrin qapadılmağına çağırış edirik. Yəni, baş verən hadisələr buna nə qədər ehtiyac olduğunu duyulduğunu mütləq şəkildə ehtiyac olduğunu göstərir. Çünki, yenə deyirəm, təbliğat deyiriksə təbliğat var, marifləndirmə deyiriksə marifləndirmə var. Əlbəttə ki, ailənin içərisində, ailənin uşağı tərbiyəsi və s. bu vacib faktordur, amma yenə deyirəm, amma yenə deyirəm, 5 il əvvəl də bu hadisələr var. Bəlkə də biz bilmirik ki, deyək ki, sosial şəbəkə, bəlkə 1990-cı illərdə bu hadisələrin sayı daha çox olub. Sadəcə sosial şəbəkə mənzərəni elə göstərir ki, sanki indi vəziyyət dəhşətlidir və deyək ki, cəmiyyətin gələcək mənəvi durumu ilə bağlı həyəcan təbili çalmaq üçün hər bir vətəndaşın üzərinə məsuliyyət qoyur. Ona görə Ülfət xanım, bir daha deyirəm, nə qədər ki, biz sosial şəbəkələrin hüquqi tənzimlənməsinin yollarını tapmayacağıq, bu fəaliyyətlərin tirajlanması ilə
ilə bağlı proseslərin qarşısını ala bilməyəcək və insanların hər biri hansısa bir cinayətin qarşısını almaqdan daha çox o cinayəti tirajlamağı daha önəmli bir hadisə hesab edəcəklər. Nurlan bəyin də bax bu hadisə ilə bağlı fikrini öyrənək, çünki bayaq veriliş başlamazdan öncə Nurlan bəy də bəzi maraqlı məqamlara toxundu elə sosial şəbəkələrlə də bağlı. Buyurun Nurlan bəy. Ümumiyyətlə qeyd edeyim ki, yetkinliyi yaşına çatmayan şəxslərin profilaktikası daxili işlər orqanları tərəfindən daim diqqət mərkəzində saxlanılır. Mütəmadi olaraq təhsil ocaqlarında problemli qeydiyyatda olan ailələrlə də bağlı polis əməkdaşları onlarla söhbətlər aparırlar, nə problemi varsa aşkara çıxarırlar və bu ailələr, bu ailələrdən çıxan uşaqlar diqqət mərkəzində saxlanılır, nəzarətdə olur. Bəli. Amma adı çəkilən məsələdə təbii ki, görürük ki, heç bir tərəf problemli ailədən deyildi və idmançıdırlar, təhsillərində də normal gedişat var, amma ki, belə hadisələr olur. Bu hadisələrdən heç kim sığortalanmayıb. Amma ki, bunun qarşısını almaq məqsədi ilə istər valideynlər tərəfindən, istərsə də həmin o uşaqların ətrafı tərəfindən bir işlər görülməlidir. Yəni, bilirsiniz, hər dəfə polis, hər dəfə hüquq-mühafizə orqanları, hər dəfə kimisə qınaq altına atmaq kimi, yəni bunun qarşısını almalıydı deyə konkret adam yoxdur. Bunun qarşısını almaq məqsədi ilə hansı bir işlər görülməlidir, öncədən görülməlidir. Həmin an, bəlkə də o hadisənin qarşısını almaq, bəlkə də indi deyirsiniz ki, orada kimsə var idi deyə qarşısını almadı, tənqid edirik. Bəzi hallar var ki, orada müdaxilə də yersiz ola bilərdi. Bəlkə də ona müdaxilə eləyən şəxs zərər çəkərdi. Yaxşı, bəs bu hadisədə səbəb nə göstərilir? İlkin səbəb kimi nə göstərilir? Ümumiyyətlə, aralarında baş vermiş münaqişədir. Təbii ki, araşdırma nəticəsində məsələyə hüquqi qiymət veriləcək. Hazırda araşdırma aparılır. Amma ki, biz bu istiqamətdə bu kimi hadisələrin azalması, bu kimi hadisələrin baş verməməsini nə etmək lazımdır, o suala cavab axtarıq artıq. Yəni, bu hadisə artıq baş verdi. Bunu necə eləmək olardı ki, bu hadisə baş verməsin sualı artıq hamıya maraqlıdır və hamıya da aydın olmalıdır ki, bu təkcə hüquq-mühafizə orqanlarının işi deyil. Bu, həm valideyn, həm müəllim, həm digər onların ətrafında toplaşan şəxslərlə bağlı olmalıdır. Onların da bir rol olmalıdır orada. Bilirsiniz, sosial şəbəkələr indi çox geniş yayılıb. Burada istəyirik ki, nəyəsə çəkib birinci olaq. Biz dəfələrlə görmüşük ki, təkcə bu məsələdə deyil. Görürük ki, yetkinliyi yaşına çatmayan, yəni əsasən də məktəblilər tərəfindən sosial şəbəkələrdə elə görüntülər çəkilib qoyulur ki, deyirik ki, məsələn, orada nəsə önə keçmək istəyir, görürük ki, reyting qazanmaq istəyir, bir popülyarlıq, bir cəmiyyətdə özünü bir təsdiq, tanınmaq bir istəyi var. Həmin şəxslər, yəni valideynlərlə birgə polis orqanına dəvət olunur və izah olunur ki, siz bunu eləyə bilərdiniz, popülyarlaşa bilərdiniz, amma bu əməllə yox. Daha bir nümunəvi əməllə görə bilərsiniz, idmanla məşğul ola bilərdiniz və yaxud da daha bir maraqlı bir nəsə bir segment ortaya qoyub da onunla populyarlaşa bilərdiniz. Niyə görə belə bir neqativə əl atırsınız? Bilirsiniz ki, məsəl üçün, neqativ daha çox sosial şəbəkələrdə tez yayılır deyə. Təbii ki, bu istiqamətdə işlər kompleks görülməlidir. Bilirsiniz, qeyd etdiyim kimi, valideyn, müəllim, cəmiyyət, hüquq-mühafizə orqanları, hər kəs burada kompleks iş görməlidir ki, bu cür neqativ halların qarşısını alaq. Yəni, təkcə qeyd etdiyim kimi, bu hadisələrlə bağlı deyil, yəni narkotik vasitələrin də qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərin də biz də görürük ki, hətta az yaşlılar, məsəl üçün, keçən dəfə bir hadisə baş vermişdi, hansısa bir bitkinin qurudulmuş görüntüsünü çəkib paylaşmışdı ki, bu marihuanadır. Amma araşdırma dərhal aparıldı, bu sosial şəbəkələrdə də paylaşılmışdı. Araşdırma aparıldı və bəlli oldu ki, bu küyüd toxumudur. Aydındır. Yəni, valideynlər də çağırıldı. Amma ən azından bir ajataj yaratdı mı sosial şəbəkədə? Bəli, yaratdı. Valideynlər narahat oldular mı? Görün ki, o uşaqda bu maraq var buna. Amma maraqdan nədən qaynaqlanır? Görür axı, ətrafda görür. Bunun qarşısını almaq məqsədində valideynlərə tapşırıldı ki, yəni, sosial şəbəkədən istifadə edərkən uşağa nəzarət etmək lazımdır. Onsuz da bilirik ki, qanunla, təbii ki, ona heç kim riayət eləmir, sosial şəbəkələrdə yetkinliyi yaşına çatmayan şəxs qeydiyyatdan keçə bilməz.
Amma ki buna riayət eləyirikmi? Valideynlər baxırmı ki, 13 yaşında uşağın Facebookda niyə görə hesabı var? Aydındır. Bu qədər. Aydındır. Biz bəzi məqamları inceləyəcəyik biraz sonra. Şəbnəm xanım, bax, mən sizə müraciət etmək istəyərdim. Bugün həqiqətən də bax, yeni yetmələr arasında zorakılığın artması, ailələrdə yaşanan müəyyən problemlərdən köklənmirmi? Onlardan bir, belə deyək də, başlanğıc oradan başlamırmı? Yəqin ki, sizin müəyyən müşahidələriniz var, ailələrlə çalışırsınız, övladları ilə çalışırsınız və deməyə sözünüz olar bununla bağlı. Buyurun. Bəli, doğru qeyd edirsiniz. Belə ki, bir sıra problemlərin kökündə biz ailələrlə bağlı məsələləri görürük. Yəni ki, bəzən natamam ailələr olur, bəzən ailə daxilində məşə sorakına məruz qalmış insanlar olur ki, və bunu gündəlik olaraq şahidi olurlar. Daxillərində toplanmış aqressiyanı başqalarına çıxamağa başlayırlar və bu yolda cəmiyyətdə bir mövqey sahib olmaq istəyirlər. Təbii ki, ailələrlə iş aparılır, mütəmadi olaraq aparılır, profilli şəkildə hər bir tədbir aparılır, amma nə qədər aparılmasına rəğmən baxırıq ki, yenə də müəyyən, belə deyək, boşluqlar var. Çünki hər insanın bir, cəmiyyətdə hər bir insan həm fiziki, həm də psixoloji olaraq müəyyən keyfiyyətlərə malik olmalıdır ki, onun vətəndaş kimi mövqeyi aydın şəkildə ifadə olunsun və o necə qarşı tərəfdəki insana nəsihət verə bilər. Əgər onun özündə bir problem varsa, əgər o problemin həllini heç cür tapa bilmirsə və onun verdiyi tövbələr belə negativ məzumun olacaq. Bayaq qeyd elədiyiniz sosial şəbəkələrlə bağlı. Bəzən valideynlərin nəzarətsizliyini biz müşahidə eləyirik ki, bunu daha tez-tez müşahidə edirik. Valideynlərə hər zaman çağırış edirik ki, çalışmaq lazım uşaqları hər zaman nəzarət olunsun. Baxın, müxtəlif filtr proqramları var. Bəzi valideynlər bunlardan xəbərdar deyirlər. Məsələn, işləyirlər, iş qrafikasını əsas gətirib deyirlər ki, biz uşağı ona görə telefon verdi, hər hansı bir məşğul. Amma nə olursa olsun, o bir, heç bir uşaq dünyaya gələndə hər hansı bir negativ keyfiyyətə malik olmur. Biz onu özümüz yaradırıq. Yəni, valideyn olaraq məsuliyyətimiz ondan ibarət ki, onu sağlam bir gələcəyin vətəndaşı kimi yetişdirməkdir. Əgər o gələcəkdə hər hansı bir hərəkət eləyəcəksə və biz də gələcəkdə valideyn kimi onun hərəkətini utanacaqsa və bunu gizlətməyə çalışacaqsa, hər dəfə ört basdır eləməyə çalışacaqsa, problem bizim özümüzdən qaynaqlanır. Burada fərdi məsuliyyət anlayışı var. Fərdi məsuliyyət də bilirsiniz, hər insanda fərqli cürdür. Və sosial şəbəkələrə də varanda söhbət, virtual aləm həmişə öz, belə deyək, rəngarəngliyi ilə, aktuallığı ilə seçilir. Təbii ki, insanlar bayaq çıxışlarda qeyd olunduğu kimi bəzən, belə deyək, özlərini populyar etmək məqsədi ilə hansı yöndə populyar olacaq, insanlar məni necə tanıyacaq, bunun bir əsası yoxdur. Məqsəd odur ki, bugün gündəmdə mən olmalıyam. Bu anlayışla bəzən yeni yetmələr bunu eləyir. Təbii ki, burada həm söhbət psixoloq da var, o da fikirlərində yaqın ki, qeyd eləyə biləcək bu məsələləri. Mən, baxın, yeni yetmək dövrünün özünün müxtəlif xüsusiyyətləri var. Və hər bir yaş dövründə özünün xüsusiyyətləri fərqlidir. Valideynlər gərək uşaqlarını tərbiyə eləyəndə yaş xüsusiyyətlərini nəzərə alsanlar. Burada təbii ki, biz birbaşa hər şeyi məktəbdə görsək, yoxsa sırf valideyndə görsək, bu da düzgün olmaz. Hər hansı bir tədbir varsa, bu interaktiv şəkildə həyata keçirilməlidir. Bura uşağın özü də daxil olmasıdır, onun böyüdüyü ailə də daxil olmalıdır və məktəb də daxil olmalıdır. Çünki hər kəsin özünə məxsus bir rolu var burada. Təbii ki, biz də komitənin sifarişi əsasında Sosial Tədqiqatlar Mərkəzi tərəfindən analitik hesabat hazırlanmışdı. Biz o analitik hesabatın şərhində də bunu müşahidə elədik ki, uşaqlar da informasiyalar, məsələn, biz məlumat kimi soruşulub ki, orada siz informasiya ən çox hardan alırsınız, öz hüquqlarınızla barədə olsun, digər məsələlərlə barədə olsun. Ona qeyd edilir ki, məktəbdən, sosial şəbəkələrdən, yaxud da hər hansı bir internet məlumatlarından, valideynlərindən əldə edilir. Amma ən çox üstə olan cəhətlər məhz məktəb və internet məkanlarıdır. Yəni, sadəcə elektron resurslar, internet, bəli, sosial şəbəkələr. Sadəcə olaraq pozitiv məqsədlərlə istifadə olunmağı öyrətmək lazımdır. Biz pandemiyadan sonra yetəri qədər internetdən istifadə eləməyə başladı. Yəni, bunu hər kəs istifadə edir. Telə dərslər keçirildi uşaqların. Yəni, dərslər distant həyata keçirildi. Buna böyük bir maraq var idi.
Sadəcə olaraq valideynlər nəzarətini gücləndirməlidir ki, bu tədbirlər uşaqlar pozitiv, özünü inkişaf yönümündə istifadə eləsinlər. Negativ məzumlu alətlərə görə yox. Aydındır. Baxın, İlhamə xanım, mən sizin də fikrinizi bilmək istəyirəm. Şəbnəm xanım həm toxundu, o məqama toxundu ki, natamam ailələrdə bəzən olur ki, orada da müəyyən o problemlər yaşanır, elənir. Amma Nurlan bəy, o baş verən hadisənə bağlı deyir ki, hər iki gənc də çox normal bir ailənin nümayəndəsidirlər. Çox maraqlıdır ki, bax, bunun kökündə valideyn və övlad münasibəti arasında, bax, o münasibətlərdə soyuqluğun yaranması bir misal kimi gətirilə bilərmi? Və ya bir valideyn müşahidə edə bilmirmi ki, misal üçün, mənim övladımda müəyyən dərəcədə bir aqressiya müşahidə olunur. Bu aqressiyanın kökü hardan gəlir? Və ya mənim övladım sabah cəmiyyətə çıxır, fərq etmir, idmançıdır və ya qeyri-idmançıdır. Amma onda bu aqressiya var, onda tolerantlıq artıq sıfır dərəcəsindədir ki, insan, misal üçün, hər hansı bir mübahisəni sakit bir tərzdə həll etmək gücünə malik deyil. Axı, yenə də gəlir, ilişir, baxırıq ki, valideyn və övlad münasibətlərinə. Buyurun. Bəli, Ülfət xanım, burada demək olmaz ki, məhz natamam ailələrdən çıxan uşaqlar bu davranışları sərgiləyəcək, psixologiya bunu inkar edir. Əsas valideynlərin öz valideynlik borcunu necə yerinə yetirməsidir. Ola bilsin ki, ailə dağılmış ailə olsun, burada ata da, ana da öz missiyalarını çox gözəl yerinə yetirir. Ola bilsin ki, ailədir, ikisi də bir yerdə yaşayır, amma şiddət dolu bir ailədir. Aynen. Və biz, məsələn, bu ailələrin, belə deyim də, tərəfində deyilik ki, elə sən ailəni qoruyub saxla, burada təbii ki, uşaqlara ciddi ziyan vurur. Nəyə görə? Məsələn, ailədə şiddət olanda uşaq axı sakit, səssiz tərəfdir. O yığır, o şiddəti yığır. Məsələn, heyvanlara qarşı zorakılıq göstərəcək lap bu yaşlarından. Məsələn, onları bir tədqiq eləsək, o idmançıları. Ola bilər, biz deyirik, idmançıdır, bunda belə aqressiya ola bilməz. Xeyr, hətta biz yeni yetmələrə hansı ki, onlarda aqressivlik müşahidə edirik. Onlara, məsələn, boks olsun, kickboxing olsun, yəni aqressiv xarakter daşıyan idman növlərinə getməyini, yəni ki, bir əngəlləyirik öz tərəfimizdən ki, olmaz. Yəni, psixoloji tərəfdən qətiyyən olmaz, birinci tərəf. İkinci tərəf, yəni ki, şiddət. Əgər bir ailədə şiddət varsa, fərqi yoxdur, bu psixoloji şiddət ola bilər, iqtisadi şiddət ola bilər, fizioloji şiddət ola bilər. Şiddətin bütün növləri uşaqlara təsir edir və uşaqlar bu şiddətə cavabsız qalırlar. Daha doğrusu, reaksiya verə bilmirlər. Onlar yığırlar, məsələn, kiçik yaşlarından heyvanlara zərər verməklə başlayır bu şiddət. Böyüyür, məsələn, deyir ki, hə, yeni yetmədi, fiziki gücü var, onu yönləndirdim idmana. Yönləndirdi, getdi bu şiddəti, yəni bu aqressiyanı idmanda sərgilədi. Və ya sinif yoldaşına qarşı bəli, sonra bəli, bunu sərgilədi. Zorakılıq göstərdi ki, yəni mən fiziki gücümlə artıq sübut edirəm ki, mən kiməm. Burada əsas nüans bilirsiniz nədir, Ülfət xanım? Bizim ümumiyyətlə, yeni yetmələr emosional cəhətdən qeyri-stabildirlər. Yəni, onsuz da bunların istər fizioloji olsun, istər psixolojilərində baş verən problemlərdən dolayı onsuz da onlar qeyri-stabildirlər. Yəni, dayanıqsızdır bunların psixikası. Və bu, bir çox psixoloji ədəbiyyatlarda ümumiyyətlə, yeni yetmələk yaşı 9-21 yaş götürülür. Və bu dövrdə də əgər uşaqlar o, belə deyim, hisslərini tanımalıdır. Ən birinci ailədə valideynlərdən tələb olunan şey uşaqların hisslərini onlara tanıtmasıdır və uşaqların hisslərini tanımasıdır. Məsələn, bugün uşaq agresivdir, oğlan uşağıdır. Deyir ki, hə, sən kəs səsini, belə möhkəm səslə danışmaq olmaz, böyüklərə qarşı bu cür, belə deyim də, münasibət olmaz və s. və s. O bir aqressiyadır, düzdür, kiçikdən başlayır hələ kiçik yaş dövrünə. Bu aqressiya yavaş-yavaş yığılır. Məsələn, bu zaman valideyn nə etməlidir? Uşaqdan soruşmalıdır, oğlum, niyə əsəbləşmirsən, sənə nə olub, bugün məktəbdə nə baş verib? O hisslərini anlatmağa başlayanda artıq burada məsələ uşaqlıqdan çözülə gəlir. O artıq bir psixoloji gigiyenaya çevrilir. Məsələn, mən əsəbləşdim. Tutaq ki, dostumun hansısa bir sözünə, hansısa bir hərəkətinə. Yəni, burada bir, belə deyim də, özünü böyük yaşlarda bir psixoloji gigiyenası olur ki, bəli, mən əsəbləşmişəm bu dəqiqə. Əslində, aqressiya həm konstruktiv tərəfi var aqressiyanın, həm də destruktiv tərəfi var. Yəni, konstruktiv aqressiya əslində bizi qoruyandır. Əgər biz aqressiya olmasaydı ümumiyyətlə, biz özümüzü qoruya bilməzdik. Onda hər kəs gələr də ayağımızın üstündən çıxardı və biz buna dözərdik və sonra da yaralı bir ayağa sahib olardıq. Amma destruktiv aqressiya, yəni deyildiyi kimi, əgər mən hisslərimi tanımıramsa və valideynlərim də bunu mənə tanıtmaqda belə yardım eləmirlərsə və müəllimlər də həmçinin, məsələn, bugün orta məktəblərdə mən elə fürsətdən istifadə eləmişkən bunu da deyərdim. Çünki təkcə ailə uşaqları tərbiyə eləmir, həm də müəllimlər tərbiyə edir, məktəb tərbiyə edir. Burada da hansısa bir ola bilsin ki, ailədə problemi olan bir uşaqdır. Fərqi yoxdur, bu ailə natamam ailənin övladı ola bilər və yaxud da ki, tam ailənin övladı ola bilər.
Məsələn, o uşağı bir psixologa yönləndirməkdəndirsə, onu bir dinləməkdəndirsə, bütün sinifin qarşısında həmin uşaqlar tənqid olunur, təhqir olunur hətta. Hı-hı. Sən beləsən, səndən bir şey çıxmayacaq. Yavaş-yavaş biz neyiniyirik? Cinayətkarları biz özümüz yetişdiririk. Hı-hı. Yəni, insan psixologiyasında belə bir xüsusiyyəti var ki, mənə bu şey olmayacaq. Yəni, pis nəsə baş verirsə kiminsə başına, təəssüflər olsun ki, bu insan psixolojisinin xüsusiyyətidir ki, bəli. Yəni, mənim başıma bir şey gəlməyəcək. Amma bizim gördüyümüz o hadisə hər birimizin başına gələ bilər. Mən bir misal çəkəcəm, elə bu fürsətdən istifadə eləyərək. Deyir ki, bir günlərim sıçan gəlir qoyuna, toyuq olur, qoyun olur, bir də inək olur. Deyir ki, bəs sahibim tələ quraşdırır, mənə kömək eləyin. Hamısı deyir ki, bu sənin problemindir, biz tələyə düşməyəcəyik ki. Nəticədə nə olur? Tələyə bir ilan düşür və ilan həmin evinin sahibəsini sancır. Bu zaman toyuq kəsilir ki, xəstəyə şorba bişirilsin, qoyun kəsilir ki, xəstəyə. Və zəncirvari bir proses gedir. Belə deyim də, dəyməyə gələnlərə yemək olsun və sonda sahibə dünyasını dəyişəndə həmin evin sahibəsi inəyi də kəsirlər ki, yası yola versinlər. Hı-hı. Yəni mən doğrudan da bu fürsətdən istifadə edib üzümü tuturam bütün cəmiyyətimizə ki, əslində biz özümüz də o uşaqları özümüz yaradırıq. Məsələn bu gün o məsələn idman zalında olan yeniyetmələr biganə qaldılar. Nəyə görə? Çünki psixoloji xüsusiyyətidir də, yəni təəssüflər olsun insanın ki, mənim başıma bir şey belə bir şey gəlməyəcək. Yəni bunu və daha çox mənə kənardan gələcək və ya polis gəlib yardım edəcək və s. Bu zaman biz özümüzü həmin insanların yerinə qoymalıyıq. Həm valideyn olaraq, hı-hı, həm yəni övlad olaraq, yəni yeniyetmə qız olsun, oğlan olsun fərqi yoxdur. Bəli. Özümüzü həmin insanların yerinə qoymalıyıq ki, bu mənim də başıma gələr, mənim övladımın da başına gələ bilər. Yəni bu gün mən əlimə telefon alıb, məsələn, əcaib videolar yayılırlar, çox yəni ki, qeyri-etik və ya da aqressiv xarakter daşıyan videoları yayılır. Həmin bunu yayan insanlar kimdirlər? Onların kökündə hansı səbəb durur? Yəni psixoloji tərəfdən boşluğu olan, belə deyim də, öz sözünü normal şəkildə cəmiyyətə ifadə eləyə bilməyən insanlar bu cür şəkildə, məsələn, Dale Carnegie nə deyir? Deyir, insan hər zaman özünün əhəmiyyətli olduğunu göstərmək istəyir ki, mən əhəmiyyətliyəm. Fərqi yoxdur, mən cinayətkaram, yoxsa mən normal insanam, amma mən əhəmiyyətli olduğumu göstərəcəm. Yəni mən də varam. Hətta psixoloji tədqiqatlar belə bir araşdırmalar aparmışdılar ki, cinayətkarlar hansı ki, ağır cinayət törətmişdilər, onlar hər günlərim, məsələn, maraqlanırdılar ki, bu gün mən qəzetdə çıxmışam, mənim şəklimi görmüsən. Və bununla fəxr eləyirdilər ki, mən varam, məni diqqət görürlər. Mərkəzində. Bəli, mən diqqət mərkəzindəyəm. Aydın, İlhan aha, biz bu məqamı hələ incələyəcək. Hörmətli tamaşaçılar, bizim video süjetimiz hazırdır. Gəlin birlikdə süjetimizi izləyək, sonra yenidən müzakirəmizə qayıdacaq. Buyurun. Bıçaqla yaralanma hadisələri son vaxtlar kriminal xronikada tez-tez yer alır. Xüsusən də bıçağın yeniyetmələrin, gənclərin sevimli soyuq alətinə çevrilməsi təhlükə siqnalından xəbər verir. Təəssüf ki, orta məktəblərin qarşısında dayanan oğlan şagirdlərin cib bıçaqlarını əllərində gəzdirdiyi, dostlarına nümayiş etdirdiyinə də rast gələ bilirik. Tendensiya onu göstərir ki, Azərbaycanda soyuq silah sayılan bıçaqla gəzən şəxslərin orta yaş həddi 15-29-dur. Bu yaşda olan insanlar üçün bıçaq əl çatandır. Onlar bir çox hallarda güc nümayişi, aqressiyanın hansısa formada ifadəsi üçün bu silah növünü üzərində daşıyırlar. Psixoloqlar hesab edir ki, xüsusən iradəsinə qalib gələ bilməyənlər bıçaqdan kriminal məqsədlər üçün istifadə edir. Ailə tərbiyəsi, təhsil səviyyəsi, mütaliəsi də onun bu davranış və vərdişlərinin yaranmasında mühüm rol oynayır. Bıçaq gəzdirənlər bunu müdafiə məqsədi ilə etdiklərini desələr də, qanunlar onları müdafiə etmir. Öyrədilən davranış üsulları, təlim-tərbiyə metodları uşaqların inkişafına, hərəkətlərinə, düşüncələrinə təsir göstərir, şəxsiyyət kimi formalaşmalarını təmin edir. Müşahidələr göstərir ki, hansısa bir uşağın yoldaşları tərəfindən təklənməsi, təcrid olunması da ona fiziki, psixoloji təsir göstərir. Bu hal həmin uşağı sarsıdır, ona cəmiyyətdə təklənmiş hissi yaşadır və onun həyatında böyük bir boşluğa gətirib çıxarır. Uşağın zorakılığa olan reaksiyası onun yaşından, inkişafından asılıdır. Uşaq evdə fiziki şiddət görürsə, sinif yoldaşlarına, həmyaşıdlarına da həmin münasibətdə olur. Vurma, döymə davranışları sərgiləyir, hətta soyuq silahla yaralanma hallarına da əl atır. Sağlam düşüncəli valideyn sağlam təfəkkürlü övlad deməkdir. Daha özgüvənli və təmpərvər uşaqların yetişdirilməsini təmin etməksə hamımızın üzərində öhdəlikdir.
Bunun için təhsil işleri, bu aspektdə fəaliyyət göstərən digər qurumların əməkdaşları zorakılığa qarşı mübarizəyə, şiddətin qadağan olunması istiqamətində yardımlarını əsirgəməməlidirlər. Xüsusilə şiddətə meyilli olan valideynlərin maarifləndirilməsi, onların uşaqlarına şəxsi əmlak gözündə baxmamalarını təmin etmək baxımından əllərindən gələn etməlidirlər. Biz sürətimizi izlədik Nurlan bəy, mən məhz sizə müraciət etmək istəyirdim. Ümumiyyətlə, bax, son vaxtlar biz tez-tez sosial mediada da belə xəbərlərlə rastlaşırıq ki, məktəbli məktəbə cibində bıçaqla və ya soyuq silahla gəlir. Və ya o müşahidə etdiyimiz, izlədiyimiz o son faciəvi hadisə idman zalında çempionat gedir, düzmü, döyüşlər gedir və idmançı gənc cibində bıçaqla gəlir. Yəni bunun çox maraqlı bir tendensiya gedir və bu hər birimiz üçün bugün bir həyəcan siqnalı olmalıdır ki, cəmiyyətdə artıq çox maraqlı bir, yəni xoşa gəlməz bir tendensiya baş verir və bu tendensiya davam edir. Niyə bıçaqla gəzməlidir məktəbli və ya o hadisədə idmançı niyə cibində axı bıçaqla zala gəlməlidir? Bunun kökündə nə durur sizin fikrinizcə? Ümumiyyətlə, nəzərinizə çatdıraq ki, təhsil ocaqlarında ümumiyyətlə, yetkinlik yaşına çatmayan şəxslərin daha çox olduğu təhsil ocaqlarında bu ətrafda ərazi üzrə polis orqanlarının əməkdaşları tərəfindən mühafizə sistemi qurulur. Yəni, daha çox o şagirdlərin girişi və çıxışı zamanı həmin təhsil müəssisəsinin ətrafında polis snaryadları olur. Bəli. Sadəcə bu içəridə hadisələrin baş verdiyi yerdə təbii ki, təhsil müəssisəsinin rəhbərliyi tərəfindən Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinə müqavilə əsasında müraciət edəndən sonra polis əməkdaşları ora içəri daxil ola bilər və orada xidmət göstərə bilərlər. Ümumiyyətlə, o demək deyil ki, təhsil məsələlərində polis əməkdaşları yoxdur. Sadəcə, onlar hətta gündəlik geyim formasında olurlar ki, seçilməsinlər. Bəli. Bu işlər orada mütəmadi olaraq yetkinliyi yaşına çatmayanların işləri üzrə inspektorlar tərəfindən ərazi üzrə həyata keçirilir və gündəlik olaraq bir həftədən bir həmin o uşaqlarla daha çox risk qrupuna aid olan bu istiqamətdə 9-cu sinif, 10-11-ci siniflərlə mütəmadi maarifləndirici söhbətlər dərslərdə belə aparılır polis əməkdaşları tərəfindən. Sadəcə, qeyd etdiyim kimi, həmin təhsil müəssisəsinin daxilində polis əməkdaşlarının olması bu mühafizənin təşkili təhsil müəssisəsinin rəhbərliyi tərəfindən Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin müraciətindən sonra reallaşır. Bundan başqa bu istiqamətdə görülən işlərdə təbii ki, biz dəfələrlə müraciət əsasında görmüşük ki, belə hallar baş verib və həmin uşaqların valideynləri polis orqanına dəvət olunur və izah olunur olaraq ki, ümumiyyətlə bunu gəzdirmək cinayət işidir, olmaz. Yəni, bu cinayəti açan bir amildir. Bu, təkan verən bir amildir. Təkan verəcək və bunun ardı daha pis gələcək. Yəni, təbii ki, qeyd oluna bilər ki, orada özünü müdafiə, kimdən müdafiə olunursan? Aha. Sən neçə yaşın var, sənin nə düşmənin var ki? Sənin hansı bu məsələlərdə sənin nə işin var ki? Belə suallar verilir elə valideynlər tərəfindən də, elə polis əməkdaşları tərəfindən. Hansı səbəbdən, hansı məqsəddən sən bunu daşıyırsan? Sən özün neynəmsən ki, sən kimdənsə müdafiə olunmalısın hətta? Belə düşüncəyə gəlmirsən. Bu, sadə, primitiv bir məsələlərdir. Təbii ki, ona da həmin şagird cavab tapa bilmir. O, özünü biraz egodan yüksək tutur. Düşünür ki, bu vacib adamdır və üzərində silah daşıya bilər hətta. Təbii ki, polis əməkdaşları psixoloji təsir göstərə bilər, yəni mən daha üstünəm digərlərindən özünü göstərir. Və təbii ki, polis əməkdaşları tərəfindən bu egonun qarşısı alınır dərhal. Bəli. Təbii, o bir həftədən sonra o həmin uşaq nəinki silah haqqında heç, ümumiyyətlə, o istiqamətdə heç düşünmür.
Ama burada 20 yaşlı gəncdən söhbət gedir və 16 yaşlı gəncin həyatına son qoyulmasından söhbət gedir. Təbii ki, burada artıq 70 yaşından çıxan bir məsələdir. Bəli. Bu artıq cinayət işidir. Bu fakt artıq bu təhsil ocaqlarından kənarda baş verib. Bu artıq idman zalındadır, bu cəmiyyətin içindədir. Burada daha geniş, bunun fərqi yoxdur. İdman kompleksində baş verdi və yaxud da metroda baş verdi. Bu artıq ya da ictimai nəqliyyatda fərqi yoxdur. Bu artıq bu baş verən cinayətlərin ümumi statistikasına qatıldı. Bəli. Bu yetkinliyi yaşına çatmayanlarla bağlı bu cinayətlər çox həssasla araşdırılır. Təbii ki, bu idman kompleksində baş verilməsi gözlənilməzdir. Çünki idman kompleksində olanlar bu idman yarışında daha çox əzələnin gücü ilə nəyəsə güc gəlməyə çalışır, nəyəsə sübut eləyir. Bu silahdan istifadə etmək idmançının ən axırıncı düşünə biləcəyi bir şey olmalıdır. Amma görürük ki, belə deyil. Bu istiqamətdə tərəfimizdən işlər görülür. Bu tərəfdə maarifləndirici işlərin əsas hissəsi valideynlərlə görülür. Və biz də görürük ki, bu kimi işlərin, bu maarifləndirmə işləri ilə qarşısı çox hissəsində alınıb. Sadəcə gördüyümüz hissə budur. Sadəcə sosial şəbəkələrdə yayılan hissə budur. Bilirsiniz, bunun qarşısı alınmaq üçün qeyd etdiyim kimi, təkcə hüquq mühafizə orqanları deyil, ümumiyyətlə kompleks yanaşmaq lazımdır. Bəli. Niyə görə burada bu baş verdi? Bu suala hər birimiz özümüzə sual verməliyik. Əslində, çox maraqlıdır ki, sosial mediada göstərilən səbəblərdən biri kimi təbii ki, araşdırmalar aparılır Daxili İşlər Nazirliyi tərəfindən. İlkin səbəb kimi, yəni gənc adam 16 yaşlı qətlə yetirilən o uşaq ayağını oturacağa qoyub və bu da, misal üçün, digər qarşı tərəfin xoşuna gəlmir. İstənilən halda hər hansı bir mübahisə olursa olsun, bunun qətillə bitməsinə bu rəvac etmir, rəvac vermir. Maraqlı bilirsiniz nədir? Siz bəyək, Tural bəy, sosial şəbəkələrin negativ tərəfindən, o negativ təsirindən də bəhs etdiniz. Biz ötən verilişlərimizin birində də bir sosial şəbəkələrlə başlayan bir mübahisənin sonunda cinayətlə bitməsi ilə bağlı belə bir mövzunu müzakirəyə qoymuşduq və qeyd etmişdik ki, neçə-neçə yeni yetmə, misal üçün, o dərc olunan materialı, paylaşılan materialların altında, misal üçün, şərhlər yazılır. Və bu şərhlərdə kimsə kiminsə kumiri olur və kumirinin hər hansı bir mübahisəni, belə deyək də, bıçaq yolu ilə və ya qətlə yetirməklə həll edirsə, o gənc də düşünür ki, bu mənim kumirimdir. Demək, belə mümkündür. Və ya cəzasızlıq sindromu hansısa səbəblərdə mən cəzasız qala bilərəm və ya bundan ötüşə bilərəm. Nəyinsə, kiminsə hesabını. Yəni, bu cür, bax, belə fikirlərin formalaşması öz-özlüyündə də cəmiyyəti bir, elə bilin ki, bir quyuya, bir yoxluğa, bir çox pis bir istiqamətə sürür. Bax, sizin fikrinizi bilmək istəyərdim. Ülfət xanım, əvvəla qeyd edeyim ki, bu tip hadisələrə, baxmayaraq ki, hər ikisi sosial elmdir, psixologiya ilə sosiologiyanın yanaşması tamam fərqlidir. Düzü, bir tərəfdən əlbəttə ki, bu populizm meyilləri var və hörmətli psixologumuzla vurguladı. Məsələn, dünyanın mənfi mənada ən çox tanınmış seriya qatillərinin bir çoxun etiraflarına baxın. Həqiqətən, gündəlik özlərinin törətdiyi cinayətlərin cəmiyyətdə yaratdığı ap-hava, ictimai rəydə yaratdığı obrazı izləməyə çalışıblar. Onları hüquq mühafizə orqanlarının əməkdaşları tutana qədər. Amma digər tərəfdən burada sosioloji aspektlər var. Ailələrin üzərinə çox böyük məsuliyyət düşür və gəlin etiraf eləyək ki, bugün bir çox ailələrimiz nə qədər bu belə maarifləndirmə təbliğatları aparılsa da, uşaqların tərbiyəsini belə deyək də, öz bildiklərinə qaydada, yəni deyək ki, hər kəsin özünün bir həqiqəti olur, amma ümumiyyətlə, pedagogikaya vahid bir yanaşma tələb olunur və mən hesab edirəm ki, intellekt səviyyəsinin necə olmağından asılı olmayaraq, uşaqların tərbiyəsində də həmin o sosioloji amillər mütləq şəkildə nəzərə alınmalıdır. İndi baxın, biz nə görürük? Qanunsuzluqdan ictimai ideal düzəltmək cəhətləri. Bilirsiniz ki, bir neçə ilə əvvəl efirdən əvvəl də sizinlə müzakirə eləyəndə qeyd elədik. Bir neçə il bundan əvvəl bu, belə deyək də, çox üzr istəyirəm, qanuni uğurlardan biri haqqında bir sosial şəbəkədə küy yaradıldı, bir informasiya küyü. Və nə oldu? Hər kəs onun haqqında dayanmadan video paylaşmağa başladı. Və yaxud da günü bugün qətl törədən bir nəfər nə olmağından asılı olmayaraq, kimsə ona söhüş söhüsə də və s. də hüquq var, konstitusiya var, qanunlar var.
Qətl törətdikdən sonra onun necə ictimai idealı çevrilməyə prosesini siz gördünüz sosial şəbəkələrdə? Hətta izləyicilərin sayı da bir dəyəmədir. Yəni, necə olmanından asılı olmayaraq. Bəli, kimsə onu təhrik eləyibdir. Bəli, həqiqətən hər kəsin başına gələ biləcək təəssüflü məqamlar var. Heç kim bundan sığortalanmayıb. Amma məsələnin bir tərəfi odur ki, digər tərəf cinayət eləyirsə, həmin adam da cinayət eləyir. O, onun prizması hansı xarakterdə həyata keçirməyə önəmli deyil. Və onu müdafiə necə, etmir. Müdafiə və bilirsiniz necə olur? İndi o cinayəti törədən insan Bəli. Necə ictimai ideala çevrilir və bu hadisələrin sayı kifayət qədər çoxdur. Və təəssüf edici məqam nədir? Vətəndaşların heç birində məsuliyyət şuurunun olmadığını bəzən görür. Elə biz hər şeyin Nurlan bəy çox doğru vurğuladı. Hər şey polisdən gözləyə, hər şey hüquq mühafizə orqanlarına. Mən mediadakı, mən özüm də keçmiş jurnalist olduğuma görə həmkarlarımıza da çağırışlar eləmək istəyirəm. Bugün televiziya kanallarımızın o həyata keçirdiyi prosesi onlar da həyata keçirməlidir. Bugün özünə hətta çox ciddi kütləvi informasiya vasitəsidir. Yəni, indi elə biz duraq hər şey sosial şəbəkənin üzərinə, onu da tənqid elədik, mənfi tərəflərini dedik. Hətta mən bir qədər də belə deyək də, hər dəfə bu çağırış eləmişəm, yenə deyirəm ki, hüquqi tənzimlənmənin milli modeli yaradılmalıdır və bütün çıxış elədiyim bu mövzuda tədbirlərdə bu çağırışları eləyirəm. Aidiyyatı qurumlara təkliflərimi də yazmışam. Eyni zamanda bu sahə ilə məşğul olan qurumlarla da müzakirələr aparmışıq. Amma sosial şəbəkəni qoyduq qırağa, bəs bizim jurnalist həmkarlarımız, o aldadıcı şiddətə, cinayətə, zorakılığa təşviq eləyən başlıqları necə qoya bilər? Hətta valla mən sizə bir şey deyim, uşaqların emosiyalarına təsir göstərə biləcək xəbərlərdən, başlıqlardan belə istifadə edirlər ki, mütləq, məsələn, o fotonu görəndə uşaq həmin xəbərə tıklayacaq və oxuyacaq. Yəni, bizim jurnalist həmkarlarımızın... Oxunanlığı bundan yəni təmin etmək bu öz özlüyündə... Əlbəttə, yəni məsuliyyət var da, Ülfət xanım, yenə deyirəm, burada söhbət yeni yetmələrdən, uşaqlardan, gənclərdən gedir. Yəni, mən özüm də baş redaktor işləmişəm də, media keçmiş olan bir insanam. Necə bir insanın vətəndaş məsuliyyəti ona imkan verə bilər ki, əlbəttə, hər kəs informasiyanı çatdırmalıdır. Mən demirəm ki, jurnalistlər kriminal xəbərləri xeyir. Yəni, hər bir qurumun mətbuat xidməti var da, bilirsiniz, bizim mərkəzində, hüquq mühafizə orqanlarında mətbuat xidmətləri niyə var? Bütün hər bir hadisədən cəmiyyətin doğru, səhih informasiya çıxışını təmin eləmək üçün başa düşürük. Amma bəs hadisəni şişirtmək, cinayəti və kriminalı təbliğ etmək üçün onu bəlağətləndirmək, bu hansı jurnalistika, hansı etika prinsiplərinə və kodekslərinə uyğun gəlir? Ona görə mən hesab eləyirəm ki, bu məsələdə hər bir vətəndaşın üzərinə yük düşməlidir. Biz yaxamızı kənara çəkməli deyilik. Bunlar əlbəttə çox ciddi həyəcan siqnalıdır. Məsələn, açıq danışaqda bugün ailələrdə uşaqların yanında bütün şiddət təbliğ olunur. Hətta valideynlər nə qədər diqqət eləyir, etiraf eləyir. Hətta bax, cəmiyyətimizdə nə qədər valideyn? İndi biz bunun sorğusunu aparmamışıq. Bəlkə gələcəkdə bunun da bir ictimai rəy sorğusunu həyata keçirər bizim mərkəzin sosioloqları. Bizim nə qədər valideyn uşaqların yanında şiddətdən kənar, şiddət tək dava yumruq deyil ki. Bəli. Verbal şiddət, söz şiddəti, valideynlər uşaqların yanında hər növ aqressiyanı sərgilirlər, amma sevgini göstərmirlər. Çox maraqlı baxın. Bizim bu mentalitetin özündə də bir qədər, belə deyək də, bir reformlar getməlidir. Biz uşağın yanında sevgimizi isar eləyə bilmirik, bunu bir ayıb kimi qəbul eləyirik. Amma uşağın yanında hər problemdən danışırıq, maddi problemlərdən danışırıq, onu mənəvi psixoloji sıxıntıya salırıq. Atan uşağın yanında çox rahat dalaşırlar, amma bir-birinə xoş sözləri deməkdən sanki çəkinirlər. Utanırlar. Bu əsla ümumi deyil, amma etiraf eləmək lazımdır ki, çoxluqda, çox ciddi şəkildə bu problem müşahidə edilir. Amma bir məsələ də var. Bəzən də olur ki, bu çox az saylı faktorlardan biridir. Həqiqətən çox bərbad bir ailədən çox parlaq simalar, uşaqlar yetişə bilir. Azərbaycan tarixində də, dünya tarixində bir ailənin elə bir övladı yetişir ki, anası misal üçün onu fəxr edir və biz dünyada o cür şəxsiyyətləri də tanıyırıq, məşhur şəxsiyyətlər. Yəni bizim vətəndaşlarımız, hər birimiz uşaqlarla bağlı peşəmizdən asılı olmayaraq, hər birimizdə bir məsuliyyət hissi olmalıdır. Məsələn, küçədə biz hansısa bir uşağın yanlış bir hərəkət etdiyini görəndə bu mənim uşağım deyil ifadəsini işlədib yaxamızı kənara çəkməməli. Və yaxud da mən bəzən görürəm, məsəl üçün, orta məktəbdə də iki şagird arasında bir problem yaranır. Hər halda bunlar uşaqdırlar. Dalaşırlar, digər uşağın valideyni gəlib, o uşağa qarşı sözlə, hətta fiziki belə şiddət göstərir. Yəni, psixoloji bir şiddət və təzyiq göstərir. Biz nə vaxtdan öz vətənimizin övladları arasında
arasında ayrı seçkiliyi eləməyə başlamışıq. Yəni, biz bunun hüquqi tərəfləri haqqında çox danışaq, biz çağırışlarımızı eləyək, amma hər şeydə yükləyək ki, sosial şəbəkələr var deyən bu hadisələr geniş yayılır və s. Mən bayaq da qeyd elədim ki, biz bilmirik, bəlkə 10 il əvvəl bundan da daha dəhşətli hadisələr baş verir. Sadəcə olaraq bizim demək istədiyimiz budur ki, niyə uşaqlar, baxın, məktəb cinayətə təşviq eləyir mi? Etmir. Ailə cinayətə təşviq eləyir mi? Etmir. Amma açıq deyək də, bax, şəhərlərdə uşaqlar yığışırlar da, məhlələrdə, küçələrdə futbol oynayırlar və yaxud da söhbət edirlər. O uşaqların arasında niyə o illegal fəaliyyət var? Özəlliklə, baxın, o bir yaş dövrü var da, 13 yaşdan 19-20 yaşa qədərki dövr. Mən özüm də müşahidə eləmişəm. Bu yaxında rayonlarımızdan birindəydim, mən də özüm bir araşdırmam üçün tendensiyanı müşahidə edirdim. Fikirləşirik, məktəb bunlara öyrətmir pis şeylər, amma mən baxıram ki, bu uşaqlar, məsələn, heç yerdə təbliğ olunmayan şeyləri həyat kredosu halına gətiriblər 16-17 yaşında. Məsələn, hansı uşaq fikirləşir ki, bu tip hərəkətlər cinayətdir. Belə olanda biz hüquqlarımızı müdafiə eləməliyik, tutaq ki, yetkinlik yaşına çatmamışıqsa, birinci valideynimizə müraciət eləməliyik, hüquq mühafizə orqanları var. Birinci uşağın ağlına gələn nədir? Qarşısındakı ilə təpik, yumruq və hətta axırda nə olur? Görürük ki, bu və yaxud da biz bunun sosioloji tərəflərini düşünməliyik ki, niyə 16-17 yaşlı uşaq cibində bıçaq gəzdirməlidir, soyuq silah gəzdirməlidir? Və təkcə özdə biz uşaq deyək, bu hələ biz uşaqlardan danışırıq və əməlli başda həddi bulğa çatmış adamlar var və neçə dəfə biz xəbərlərdə görürük, müşahidə edirik. Soyuq silahla ictimai nəqliyyata minirlər. İndi elə hər dəfə polis bunları izləməlidir, yaxalamalıdır, amma yeniləri ortaya çıxır. Ona görə ailələrin içərisində ailə burada çox önəmli faktordur. Yəni, çox savadlı ailə ola bilər. Burada tək baxın, yenə deyirəm, intellekt önəmli deyil. Çox savadlı ailə ola bilər. O elə cinayətkarlar var ki, dünya tarixində belə tendensiyalar çoxdur. Həqiqətən alim ailəsində çox zəngin, intellektual və mənəvi keyfiyyətləri kifayət qədər yüksək ailələrdə yetişirlər, amma qatı cinayətkar olurlar və insanın ağlına sığmayacaq vəhşiliklər həyata keçirirlər. Amma istənilən halda bu həyəcan təbili bütün vətəndaşlarımız üçün olmalıdır. Yəni özgəsinin uşağı, mənim uşağım ayrımı bizə yaraşmır. Biz baxın, mən bunu demişəm, biz qalib xalqıq. Qalib xalqın uşaqlarının tərbiyəsi də qalib xalqın valideynlərinin zehniyyətinə uyğun olmalıdır. Yəni, biz o uşaqlarımızı miskin, əzgin, başqalarından fərqləndirən, ancaq mənəm-mənəm, eqoizm şüarı ilə tərbiyə eləməməliyik. Aha, biz ümumiyyətlə bu ailələrlə bağlı o məqama mütləq qayıdacaq. Vətəndaşlar arasında sorğu keçirmişik, hörmətli qonaqlarımız və tamaşaçılar. Gəlin, bir vətəndaşlarımızı da dinləyək, görək, onlar hansı arqumentlərlə və ya hansı belə deyək, fikirlə çıxış edirlər, sonra yenidən müzakirəmizi davam etdirərik. Diqqət monitora. Çox şükür ki, yaxın çevrəmdə belə bir halına rastlaşmamışam, amma əgər yaxın çevrəmdə və yaxud da ki, küçədə gedərkən belə bir şeylə rastlaşarsam, ən azı hüquq mühafizə orqanlarına dərhal xəbər verərəm və dərhal müdaxilə edərəm. Bu problemlərin kökü araşdırılmalıdır, bunda mütəxəssislər cavab olmalıdır ki, bu hallar niyə baş verir. Əgər həmin insanların psixoloji problemi varsa, ümumilikdə bu hal niyə artır, hansı psixoloji problemlər gətirib bu əməllərin törədilməsinə səbəb olur, bunlar araşdırılmalıdır və tədbirlər görülməlidir. Qarşılaşmamışam. Qarşılaşsaydım vətəndaşlıq borcum olaraq, birinci onları ayırmağa çalışmaqla bərabər polisə xəbərdarlıq edərdim. İnsan biraz əsəbi olanda, biraz dəqiqanlı olanda o nə edirsən, əl atır da. Prosto onu gəlik deyib, başa salıb onun qarşısını alsam da. Az-az da olsa, bəli, rastlaşıram. Bu da mən bildiyim qədər, dərk elədiyim qədər. Bu əsasdadır ki, bir insanlar biliksizdir və az məlumatlanırlar. Biz vətəndaşları dinlədik. Çox maraqlı bir məqam var Şəbnəm xanım. Baxın, elə Tural bəy də o məqamlara toxundu. Deyirik ki, misal üçün, ailələrdə söhbətlər artmalıdır övladları ilə. Yəni, ilk növbədə valideyn, anladığım kimi valideyn-övlad münasibətləri öz-özlüyündə kökündən düzgün aparılmalıdır. Daha çox, misal üçün, o ailədə belə deyək, istək göstərilməlidir. Bir problemin sülh yolu ilə və ya sözlə həll olunması kimi belə deyək də, o çıxış yolları aşılanmalıdır övlada. Çünki həqiqətən də bizim heç birimiz bu cəmiyyətdə heç nədən sığortalanmamışıq. Amma maraqlı məqam da odur ki, bugün valideynlər o övladlarından daha çox sosial şəbəkələrdə otururlar axı. Elə valideynlərin özlərinin o yüksək reytingli sosial profillərdə, şəbəkələrdə, misal üçün TikTok mu olsun, Instagram mu olsun, özü artıq oturur, o aqressiv belə deyək də, paylaşımları izlir və bu öz-özlüyündə də övladlar üçün bir mənfi, bir belə deyək, nümunə olmurmu? Buyurun.
Təbii ki, ailə daxilində ünsiyyət bu çox mühüm vacib olan amildir. Yəni, vacib deyil ki, orada mütləq şiddət olsun. Şiddət olmayan da ailələrdə, amma misal üçün daim bütün günü misal üçün sosial şəbəkələrdə olub və o cür videoları, paylaşımları özünü də etməsi və izləməsi bu öz-özlüyündə də övladda misal üçün belə bir problem yaratmır mı gələcək üçün? Belə deyəndim, yəni ki, bayaq da qeyd olunanlara mən də qoşuluram ki, söhbət bəzən olur ki, ailədə hər şey normal olur. Ailədə çox yaxşı ünsiyyətlə böyüyür uşaq, çox yaxşı olur. Sadəcə o şəraitdə uşaq özünə çıxış yolu tapa bilmir və o şəraitdən ki, ən adekvat yolu fiziki zorakılıq tətbiq etməkdə görür. Burada yeni ünsiyyətlə bağlı məsələyə gəldikdə isə, ailə daxilində ünsiyyət ən vacib amillərdən biridir. Sosial şəbəkələr bizə bugünkü dövrdə nəyi? Baxın, bugün depressiya çoxalıb. İnsanlara baxırıq, insanlar xoşbaxt görsənmirlər bəziləri. Və insanlar bir-birilə danışmaq istəmirlər. Və telefonda yadınızda çox az yazılır. Yadınızda da biz sizinlə verilişlərimizin birini sosiallaşma artıq. Bəli. Sosiallaşmada çox böyük bir problem yaranıb insanlar arasında. Sosial əlaqələrin, belə deyək, azalmasını müşahidə edirik. Bugün uşaqlar arasında, əvvəllər uşaqlar daha çox oynayırlar, bir-birlərindən vaxt keçirirlər. İndiki şərait daha çox uşaqları kompaktlaşdırır sanki. Bəyən bir müəssisədə uşaqlar olur və gəlir. Valideynlər deyir ki, bir saat mən məşğul oldum, artıq kifayətdir. Uşaqla məşğul olmanın saatdə olmamalıdır. Valideyn bunu birinci növbədə dərk eləməlidir ki, uşaqla günün istənilən saatında valideyn nəzarəti olmalıdır və uşaq çəkinmədən valideyninə yaxınlaşmalıdır. Mən bunu saxlayayım özümdə, yox, bu mənim problemimdir. Kiçik bir problemləri olur uşaqların vaxtı ilə və bunu gizlədirlər valideyni. Valideyn də üstələmir, görür uşaq narahatdır. Məsələn, soruşursan, hadisə baş verir, biz indi ailələr səfərlər edirik. Gəlirik hər hansı bir negativ bir hadisədə. Biz danışırıq ki, məsələn, belə bir situasiyada nəsə bir sezmişdinizmi, nəsə bir şübhələnmişdinizmi? Deyir, yox, hər şey yaxşıdır, amma sonra fikirləşir, deyir ki, elə bil ki, nəsə daha sakit idi. Şəbinə xanım, biz sizinlə müzakirəni mütləq davam etdirəcəyik. Təşəkkür edirik. Biz isə yenidən studiyamızdayıq və müzakirəmizi davam etdirək. Baxın, Şəbinə xanım, siz bayaq çox maraqlı bir məqama toxundunuz. Valideyn əvvəl deyir ki, yox, heç bir işartısı və ya heç bir səbəbi yox idi belə bir hadisə, misal üçün, baş verməsin. Amma vaxt getdikcə, misal üçün, öz-özlüyündə analiz aparır və müəyyən o müxtəlif vaxtlarda işartısı olan siqnallar yadına düşür. Düzdürmü? Buyurun, davam etdirək. Bəli, yəni ki, valideynlər biz söhbət əsasında bunları soruşmalıyıq ki, nə baş verib də? Heç bir hadisə səbəbsiz yerə baş vermir. Nəsə bir səbəb olmalıdır bura. Emosional dəyişkənlik olsun, yəni ki, əhval ruhiyyəsində baş verən problemlər olsun, yaxud da sərgilədiyi hər hansı bir davranışda olsun, nəsə bir səbəb olmalıdır. Valideynlər ki, bizə deyəndə ki, yox, uşaqda biz bunları müşahidə daha sakit idi, heç kəsə sual vermirdi, ancaq telefondan asılı vəziyyətə gəlmişdi. Təbii ki, burada artıq valideynin məsuliyyəti dövrəyə girməlidir ki, valideyn nə qədər nəzarətsiz qoyub övladını, hər şeylə təmin eləmək, maddi cəhətdən uşağını qarşılamaq, təhsilinə... Yəni, qeyindirmək, keçindirmək, yedizdirmək, təhsilini verib, bu hələ kifayət deyil. Yəni ki, valideyn uşağın emosional olaraq bağını qurmalıdır. Baxın, yaş dövrlərindən belə danışanda onların spesifikası məhsul psixoloji xüsusiyyətlər üzərində qurulur. Valideyn əgər övladına yaxın olmalıdır. Əgər valideyn övladına bu yaxınlığı qura bilmirsə, bunda dəstək almalıdır. Ki, valideyn nə isə düzgün seçmir. Hansı yolu düzgün seçmək lazım? Adekvat həll üsulu nədir? Bəzən valideynlər, məsələn, deyilər ki, bu tərbiyə üsulunu mən tətbiq edirəm, atam da mənə bunu deyib, anam da mənə bunu deyib. Dövrü tələbatlar nəzərə alınmalıdır. Mənim dövrümdə aldığım tərbiyə, müasir dövrdə alınan tərbiyə ilə bir qədər fərqlidir. Çünki dövrü ayaqlaşmaq lazım. Biz nə qədər ki, ayaqlaşmayacaq, nə qədər ki, bəzən, belə deyək, bəzi sərt tədbiqlərimizin üzərində möhkəm dayanacaq, bu bizi uçuruma aparır. Valideyn çalışmalıdır ki, uşaqla daha ən yaxşı həll yolunu necə tapa bilər. Yəni, uşaq məndən çox valideyn olaraq başqasına güvənirsə, başqasına ehtimad edirsə, bu mənim məsuliyyətimdir. Deməli, mən haradasa boşluq qoymuşam məsələdə. Aydındır. Yəni, çox həssas məqamlar da həqiqətən, İlhamə xanım, misal üçün, əgər bir ailədə bir övlad demək olar ki, günün çox hissəsini sosial şəbəkələrdə keçirirsə, bu öz-özlüyündə artıq bir signaldır valideyn. Çünki bizim münasibətlərdə soyuqluq yaranır. Mənim övladım niyə görə, misal üçün, bu sosial şəbəkələrdə bu qədər oturmalıdır? Və bilirsiniz, maraqlı məqamlardan nədir? Biz danışdıq, dedik ki, misal üçün, hər hansı bir mübahisəni güc hesabına
həll etmək, çözüm tapmaq hardasa da mən güclüyəm, öz gücümü göstərəm və ya mən səni cəzalandıra bilərəm, bu gücə malikəm və ya cəmiyyətdə özümü bax belə təsdiq edirəm, hamı görsün ki, mən varam və mən belə diqqət mərkəzindəyəm. Amma bir də var bizim digər problemin digər bir üzüdür. Deyir, bu güzgünün iki üzü var da, digər üzü də laqeydlik. Bax, bu laqeydlik nədən qaynaqlanır? İnsanlarda bu qədər biganəlik, yəni göz qarşısında faciə baş verir. Göz qarşısında bir insan döyülür və vəhşicəsinə döyülür və sonunda qətlinə bitir. O laqeydliyi psixoloji olaraq siz nədə görürsünüz? Bəli, çox təəssüflər olsun ki, yeniyetmələr cəmiyyətlərinin yaşadığı sosial mühitin güzgüsüdür. Cəmiyyətdə əslində biz bugün bu yeniyetmələrin misalında bunu görürüksə, deməli, bu bizim cəmiyyətimizdə var, bu laqeydlik. Uşaqlarda da model alma var, böyüklərin model alma, rol alma. Məsələn, əgər görürsə ki, məsələn, bizim ailələrdə çox-çox rastlanan bir şeydir, biz də təcrübələrimizdə yaşayırıq. Məsələn, ər-arvad davası münaqişəsi var, amma qonşu susur, məsələn, müdaxilə etməkdən, məsələn, həddindən çox o səslər eşidir. Yəni, başqasının ailəsi də qarşıda bilmək. Bizim uşağımız evdə nə işidir? Məsələn, başqa bir Avropa ölkəsi olsa, həmən polisə zəng olar ki, məsələn, bir şiddət var burada, müdaxilə edin həmən. Amma bizdə nə baş verir? Biz uşağımıza rol göstəririk ki, o qonşudadır, bizim işimizə qalmayıb. Hələ çox zaman nə edirlər? Məsələn, kinolarda görsənir. Gedək görək, biraz yaxına gedək, nə bilim, banka tutaq, baxaq. Çox təəssüflər olsun ki, yəni bu biraz gülməli görsənir. Amma belə deyim də, elə laqeydliyə yol aparan elə buradan gəlir ki, bizim uşaqlar model alır, bizi rol alır. Bəli, bugün bizim çox işimizin çox hissəsi sosial şəbəkələrdən keçir, belə deyim də, belə kompüterlər olsun, telefonlar olsun, cihazlar olsun. Amma uşaq bunu da model alır. Əgər mənim anam evdə oturub işi ilə bağlı, məsələn, onlayn seans keçir, övlad görür, məsələn, onlayn iş görür, bunu uşaq görür. Bir də var ki, mənim anam oturub boş vaxtını hansısa boş-boş videoları izləməklə keçir və nə baş verir? Çox olaraq uşaq bu modeli alacaq ki, deməli, bu sosial şəbəkələr olsun, bu vasitələr olsun, nə üçün lazımdır bizim vaxtımızdan, belə deyim də, əslində vaxtımıza ziyan vururuq özümüzün. Bu vaxtı biz idman eləyə bilərik, ailəmizlə bir yerdə gəzməyə gedə bilərik, parka çıxa bilərik. Muzeyə gedə bilərik. Oturub həmin videoları izləyirik, uşağımız da yanımızda. Məsələn, mən keçən dəfə də dedim, uşaqlar görür, onlar çox ağıllıdırlar. Mənim valideynim və yaxud da mənim müəllimim, mənim trenerim bu şəbəkədən hansı vasitələ məqsədlə istifadə edir və o rol alacaq, bu cürdə təbii ki, gedəcək. Yəni, əslində bizdə də bir cəmiyyət olaraq o komfort barəsində fikir, o düşüncə də səhv bir istiqamətdə gedir. Misal üçün, düşünürlər ki, evdə oturum, ya filmi elə telefonla izləyim və ya hər hansı videoları telefonla izləyim. Bax, bu düşüncə tərzində, Tural bəy dediyi kimi, müəyyən məqamlar var ki, biz onunla bağlı düşüncə tərzimizi yaqin ki, dəyişməliyik. Məsələn, biz heç çalışmasaq da belə, evdar olsaq da belə, nəsə bir, belə deyim də, yaradıcı bir şeylərlə məşğul ola bilərik. Evimizdə, məsələn, uşağımızla bağlı, onun inkişafı ilə bağlı və s. Bunları uşaqlara biz, belə deyim də, göstərək. Bir digər tərəfdən, məsələn, Şəbnəm xanım bayaq vurğuladı ki, valideyn deyir ki, uşaqda heç bir şey yox idi, əslində hər şey normal idi. Burada sərhədlərin pozulması məsələsi var. Məsələn, psixoloqlar həmiş deyir ki, uşaqların sərhədləri qorunmalıdır. Uşaq həm öz sərhəddini tanımalıdır, həm də başqasının sərhəddini tanımalıdır. Məsələn, burada təəssüflər olsun ki, qətlə yetirilmiş gənc ayağını qoydu hansısa bir masanın üstünə, stulun üstünə. Burada, məsələn, təəssüflər olsun ki, çox zaman biz övladlarımıza, belə deyim də, həm onun öz sərhədlərini tapdalayırıq, həm də başqalarının sərhədlərini də tapdaladırıq ki, mənim uşağımdır, mən uşağıma icazə verirəm, sən ona heç bir söz deyə bilmərsən. Nə baş verir? Başqasının sərhədini tapdalayacaq bu uşaq. Çünki bunu görür, bunu da sərgiləyəcək. Digər tərəfdən biz özümüz də uşağın da sərhədlərini tapdalayırıq. Məsələn, o bu geyimi almaq istəyir, tutaq ki, bu rəngi almaq istəyir. Ana deyir ki, yox, sən uşaqsan, öz işində olmalısan. Bilmirsən, sən seçim edə bilmirsən. Yəni, o seçimi vermirik biz övladlarımız. Onun sərhədlərini pozur və yaxud da yemək ilə bağlı olsun. Uşaq deyir ki, məsələn, mən bu yeməyi istəyirəm, valideyn onu məcbur eləyəcək. Ki, yox, mən daha yaxşısını bilirəm, daha sağlıqlı budur. Və s. belə-belə biz uşaqlarımızın sərhədlərinə toxunuruq, uşaqlarımızın hislərini bilmirik. Bu an mənim uşağım nə istəyir? Bir onu dinləyim, bir ona qulaq asım və bu zəmində də həddindən çox sakit görsənən bir yeniyetmə, hans
hansı ki bu dövrə qədər yığır, belə deyim də, onsuz da onlar emosional cəhətdən qeyri-stabildir və bu laqeydliklər, bu belə deyim də münasibətlər nə baş verir? Emosional bir vakum yaranır və bu da gec-tez o sosial şərait, sosial mühit belə deyim də şərait yaradanda hansı ki o vakum hazırdır, o bomba onun içərisində hazırdır bu aqressiya. Elə nəsə bir sosial şərait ona imkan yaradan kimi nə baş verəcək? Bir qıvılcım, rolunu oynayır. Yəni bu birbaşa əmələ gəlir. Baş verir. Aydındır. Baxın, bayaq Tural bəy də Nurğan bəy çox maraqlı məqama toxundu. Kütləvi informasiya vasitələrinin və ya sosial medianın çoxlu sayda bax o kriminal cinayət proseslər və ya cinayət işlərinin və ya belə deyək də cinayət xəbərlərinin tirajlanması. Bunların özü özlüyündə misal üçün gününün müəyyən hissəsini sosial şəbəkədə keçirən yeniyetmələr üçün öz özlüyündə də bir belə deyək də mənfi bir nümunə kimi də yəqin ki öz təsirini göstərir. Mən istəyərdim bəs hüquq mühafizə orqanlarının nümayəndəsi kimi sizin bax bununla bağlı fikrinizi biləm. Buyurun. Ümumiyyətlə, bu cür negatif məlumatların əldə olunması təbii ki, qanun çərçivəsində bu qadağan deyil. Yəni, bununla bağlı gündəlik olaraq ölkədə baş verən kriminogen vəziyyət haqqında məlumat verən informasiyaları hüquq-mühafizə orqanları da özü də yayırlar. Amma digər o qeyd olunan başlıqları cəlb eləmək üçün, diqqət çəkmək üçün başlıqları təbii ki, artıq digər şəxslər onu eləyirlər. Təbii ki, burada da öz baxımdan yəni, bu negativ kimi qəbul olunur. Amma gündəlik olaraq ölkədə baş vermiş bu və digər cinayət hadisələri haqqında məlumat gündəlik olaraq verilir və burada qayda qanun pozuntusu yoxdur. Amma biz vətəndaşlara, valideynlərə əsasən də biz bildiririk ki, uşaqlara, yetkinlik yaşına çatmayanlara onların sosial şəbəkələrdən istifadə etməklə bağlı nəzarəti gücləndirsinlər. Yəni, burada əsasən də biz müşahidə edirik ki, daha çox elə qeyd etdilər, evlərdə baş verən negativ hallar, səs-küy, aqressiya bu barədə dərhal qonşuluqda və yaxud da bunun şahidi olan şəxslər tərəfindən hüquq mühafizə orqanlarına məlumat versinlər. Amma təəssüflər olsun ki, bəzi hallarda biz görürük ki, elə bir hadisələr baş verir ki, bəlkə də o hadisədən 15 dəqiqə öncə məlumat versəydilər, hətta ölüm hadisəsinin qarşısını almaq olardı. Dəfələrlə belə hadisələr baş verib. Görürük ki, qonşular yəni çox yəni, bunu belə də olmalıymış kimi qəbul ediblər. Yəni, belə də olmalıdır. Onlarda gündə, hər gün belə bir hadisələr baş verirdi, qışqırırdılar. Hər dəfə biz polisə zəng eləyəsi deyirlik ki. Yəni, düşünürlər ki, nəsə birdən məlumat verərlər. Səhərsi gün həmin qonşu kimdən ki məlumat verdilər. Biz üz-üzə gələcəyik, sabah necə? Nəsə bir problem bu yaşayar. Yəni, təbii ki, tək məndə deyil digər qonşumda nə olur olsun. Yəni, o prinsipinə yaşayan şəxslər də var. Amma bunun qarşısını almaq məqsədi ilə, əgər istəmirsənsə ki, səhərsi gün qonşunda baş verən hadisə öz ailəndə baş verməsin deyə, bunun qarşısını almaq lazım. Çünki o qonşuda baş verən hadisəni, o aqresiyanı sənin övladın eşidir. Yəni, bunun şahidi olur. Təbii ki, övlad əgər görəcəksə, qonşuda belə bir səs-küy var, aqresiya var, hətta oradan cənazə də çıxır bu hadisələrdən sonra, təbii ki, o düşünəcək ki, bu nədən sonra oldu? Yəni, bu səs-küydən sonra oldu. Uşaq artıq o aqresiyanın içində böyümüş olur. Nə olsun ki, o qonşudaydı, sənin evində deyil. Yəni, bununla bağlı biz dəfələrlə vətəndaşlara məlumat vermişik ki, əgər belə bir hadisələrlə, belə bir negativlə rastlaşanda dərhal bu barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə və Daxili İşlər Nazirliyinin 24 saat çalışan sosial şəbəkələrdəki polis Azərbaycan Instagram və Facebook səhifələrinə müraciət verə bilərlər və hətta bu anonim olaraq qəbul olunur. Yəni, demirsiniz, təhlükə altında qala bilərəm. Bu təhlükə də gözləmir sizi. Bu anonim qəbul olunur. Bu haqda məlumat verin, bildirin. Çünki bu gələcəkdə bir daha dəhşətli hadisənin qarşısını almaqda polisə kömək olacaq. Təbii. Yəni, bunun qarşısını almaq məqsədi ilə biz dəfələrlə vətəndaşlara müraciət edirik və ərazi üzrə polis orqanlarında bununla bağlı
tədbirlər həyata keçirilir. Baxın, Tural bəy, bəlkə də biraz təkrarçılıq olacaq. Amma biz bayaqda, misal üçün, müzakirə aparırıq və nəyə fikir veririk? Siz dediniz ki, məktəb pis bir addıma təhrik etmir şagirdi. Valideyn, heç bir valideyn istəməz ki, onun övladı hər hansı bir zorakılığa bir səbəbkar olsun və ya cinayətə səbəbkar olsun. Valideyn də təhrik etmir. İndi valideyn övlad arasında o nəzarətsizliyə qoyuruq bir kənara. Amma yenə də nə ediriksə edək, biz fikir veririk ki, bugünkü gündə, müasir dövrdə məhz sosial şəbəkələr, məhz internet resurslar belə deyək, bir fərdin formalaşmasında o fərdin belə deyək, davranış qaydalarının formalaşmasında çox böyük bir rol oynayır. Və bunun da qarşısı, yəni o qədər hər bir şey sürətlə, elə bir sürətlə hər şey inkişaf edir ki, biz bunun qarşısını ala bilmirik. Halbuki, misal üçün, sosial şəbəkələr olmadan öncə ailələrdə həmişə tolerantlıq belə deyək, təbliğ olunurdu övladlarına, düzdürmü? İndi bəs niyə bu tolerantlıq, misal üçün, tətbiq olunmur? Və ya sosiallaşma, sosial şəbəkələrdə hamı sosiallaşır, hamı bir-birinin hətta işinə, hətta şəxsi həyatına belə qarışır, amma normal həyatda biz baxıraq ki, sosiallaşma yoxdur, sıfıra enib. Və bu da istər-istəməz zəncirvari olaraq yetişən gənc nəslə də təsir edir. Bəli. Bir məsələni vurğulayım ki, bizdə təəssüflər olsun ki, son dövrlərdə ailələrin böyük əksəriyyətində uşaqlarla valideynlər arasında çox ciddi uçurumlar əmələ gəlir. Yəni, uşaq keçirdiyi hissləri evdə valideynlərinə izah eləmir. Və ya bildirməyə çəkinir. Çəkinir, bəli. Və valideynlərlə uşaq arasında uçurum yaranır. Valideynlərin uşağı həddən artıq baskıcı yanaşmağı, onu bütün hər şeydən təcrid etməyə çalışması nəticəsində və ümumiyyətlə bu həm sosiologiyanın, həm də psixologiyanın qızıl qanunlarından biridir ki, nə qadağan olunursa insanın ona daha çox meyli olur. Ona görə hesab edirəm ki, bu uçurumlar genişləndikcə çox sakit görünən, evdə həqiqətən yəni, heç bir aqressivlik göstərməyən bir uşaq sosial həyata düşərkən ya hansısa bir cinayət törədə bilir və yaxud da kifayət qədər özünü aqressiv apara bilir. Yəni, deyək ki, indi bu hadisə indi hüquq-mühafizə orqanları araşdırırlar, heç bu hadisə üzərindən danışmayaq. Yəni, hansı dövrdə belə bir hal gəldi ki, bir idmançı gənc, məsələn, digər idmançı gəncin oturduğu stulun yanına ayağını uzada bilir. Yəni, indi yəni, sırf bu hadisə üzərindən demirəm, ümumiyyətlə deyirəm, yəni, belə hadisələr ola bilir. Bəli, bəli. Ən azından yaşca böyüyünün qarşısında bizim həmçə bir gözəl adətən ənələrimiz olur. Bəli. Yaşca böyük qarşındadırsa, sən ayağını yəni, ya irəli stulun üstünə qoya bilmərsən. Çünki, niyə Ülfət xanım, yenə deyirəm, ailələrdə baxın, normal uşaqlarla ünsiyyət imkanları... Əlbəttə, uşaqlarda normal ünsiyyət imkanları yoxdur və valideynlər də uşaqları ilə ünsiyyət aparmadığı üçün uşaq ünsiyyəti harada alır? Başlayır ətrafda, məhəllədə. Və məhəllədə olan şeylər də gəlib evdə danışmırlar. Mən həqiqətən çox təhlükəli vəziyyətlərdən biridir ki, 13 yaşdan 19 yaşa qədər olan uşaqlar məhlələrdə, küçələrdə, YouTube-da yayılan qəribə-qəribə videoları müzakirə edirlər. Kriminal aləmlə maraqlanırlar. Niyə məsələn? Tutaq ki, dərsdə elm öyrənirlər, dərsdən kənar bu uşaqların bir həyatı var, ailədə ailələri ilə oturub o söhbətləri danışmırlar. Çoxlu baskı olan uşaqlar axırda nəticədə nə olur? Həmin o tip çevrələr formalaşdırır və məhəllələrdə, küçələrdə uşaqların arasında bu tip kriminogen hadisələrin müzakirə edilməyi sonuçta onların psixologiyasını pozur və uşaq özü burada əgər normal yetişkin bir insan olsa biz bunu fərdi problem adlandıra bilərik. Uşaqlarda bu problemlərin baş verməsi ictimai problemlərdən biridir və həmin məsələdir ki, sosiallaşma elementləri də yoxa çıxıbdır. Valideynlə uşaq arasında deyil, qohumluq əlaqələrinin də dərinləşməyi uşaqların şəxsiyyət olaraq yetişməyində ən önəmli faktorlardan biridir. Sizin verilişinizdə ötən dəfə vurğulamışdım ki, artıq elə bir yadlaşma mühiti formalaşıb ki, insanlar bir-birinin ölmədiyini sosial şəbəkədəki paylaşımlarına görə təxmin edirlər ki, yəni, sən əgər Instagramda story qoyursansa, deməli, sağsan da ölməmsən. Ona görə mən hesab edirəm ki, biz sosial şəbəkənin bizim sosiallaşma meyarlarımızı bu qədər zədələdiyi bir cəmiyyətdə övladlarımıza qarşı kifayət qədər həssas olmalıyıq, uşaqları çox sıxmaq lazım deyil. Amma eyni zamanda onların cəmiyyətdəki davranış meyarlarını da müşahidə etməli. Biz əmin olmalıyıq ki, bizim uşaqlarımız kimlərlə vaxt keçirirlər? Biz, ola bilər ki, bizim qonşumuz, bizimlə həm yaşıd olan valideyn, kifayət qədər yüksək intellektə malik olan bir insan ola bilər. Amma onun uşağının məhlədə uşaqlar arasında hansı söhbətlər elədiyinə, bax, biraz həvəs olmalıdır insanlarımızda. O qədər artıq bu
planşetler, telefonlar, smartfonlar ve androidler insanları her şeyden bezdirib ki, biz o məsələdə belə bir tədqiqatçı araşdırmaçı kimi yanaşmırıq ki, görək uşaqlar öz aralarında nə danışır. Hələ uşaq çölə bayra çıxır. Müzakirə mövzuları nədən ibarətdir? Hə, yəni çıxır, sosiallaşdı uşaq, qonşunun uşaqları ilə oynayır. Belə deyil. Biz görürük mü? Baxın, bu tip baş verən hadisələrin fonunda nə olur? Digər uşaqların yanında da kriminala bir meyil yaranır. Və biz əminikmi ki, indi o məhəllələrdə, küçələrdə yığışan 5-6 uşaqlar, sosiallaşan uşaqlar bu hadisədə qətli törədən gəncə təqdir mi eləyir? Yəni, təqdir edənlərin mi sayı çoxdur, yoxsa pisliyənlərin mi sayı çoxdur? Və əgər həqiqətən təqdir edənlərin sayı nisbəti, hətta 70-in 30-a belə olsa, mən hesab eləyirəm ki, çox böyük mənəvi problemdir. Burada mən hesab eləyirəm ki, təkcə sosial şəbəkələr, digər məsələlər yox, valideynlərin üzərinə çox böyük məsuliyyət düşür. Birincisi, uşaqla arada bu qədər sərhədlər qoymaq olmaz. Siz çox yaxşı vurğuladınız ki, valideynin özü bəzən başını qaldırmır, telefondan və uşaqdan heç xəbəri olmur. Digər tərəfdən də uşağı öz başına, yəni təkcə internetdə yox, elə biz ancaq internetin üzərinə atıq, yox. Bir uşağın hansı uşaqlarla ünsiyyətdə olduğunu da biz müşahidə etməyi bacarmalıyıq. Çünki bir daha qeyd edirəm, düşündürücü məqamdır. Məktəbdə uşağa bu öyrədilmir, ailədə öyrədilmir. Bəs necə olur ki, yəni uşaq deyəndə də söhbət 7-8 yaşlı uşaqdan getmir. Mən elə yetkinliyə çatmış gənclərdən danışıram. 15-16 yaşlı gənclər bəzən otururlar bir yerdə, hansısa bir məclis olur və yan masada əyləşirlər. Mən müşahidə etməyi xoşlayıram. Mən baxıram, dəhşətə gəlirəm ki, 16 yaşlı oğlan uşağı bu nə düşüncə tərzidir? Oradan öyrəniblər bunları və baxırsan ki, ata-anası da həqiqətən çox normal insanlardır. İndi az övvəl Daxili İşlər Nazirinin əməkdaşı vurğuladı cinayəti törədən hər iki gənc normal ailə mühitindən yetişibdir. Yəni, biz vətəndaş məsuliyyətimizi ancaq elə deyək ki, digər kənar faktorlarla ölçməməliyik. Sosioloji problemlər bizim hər birimizi narahat eləməlidir. Biz ancaq qurumların üzərinə yüklənməməliyik. Nə olur? Bizim elə mediadakı nümayəndələrimiz özdə o tendensiyanı yaradıblar ki, konkret bir qurumun sanki məsul olduğu məsələ ki, baxır, cəmiyyətin elementləri, ailələr, uşaqlar, qadınlar bu bəşəri problemdir. Dövlət institutunda da bu təkcə hansısa qurumların məşğul olmalı olduğu məsələ deyil. Hər şey valideyn özünü tamam kənara çəkəcək, düzdürmü? Bir şey olmur, baxırıq. Mediada və hər elə problemlər də var. Da, təbii ki, tədris prosesində də problemlər olur. Amma nə olur? Belə bir sosioloji problem yaranır, hər kəs başlayacaq sosial şəbəkədəki rəy yerlərində, mediada falan tədris sistemimiz belə və s. Cinayət baş verəcək, nə bilim, normal mühafizə yox idi, polis araba. Necə yəni, bütün qurumlar lazım olanı edir. Sən vətəndaş olaraq bəs hara baxırsan. İctimai nəzarət, ictimai nəzarətlə bağlı dəfələrlə cənab prezidentin də çağırışı olub və bu təkcə jurnalistlərin üzərinə qoyulan bir məsuliyyət deyil ki, özcə vaxtı biz hər şeyə nəzarət eləməliyik, sözümüz olmalıdır deyirik. Amma biz öz uşağımızın davranışları ilə bağlı məsuliyyət daşımaq istəmir. Hətta mən şahid olmuşam ki, qonşuya şikayət eləyirsən, valideynlə uşağın səs salır da, küçədə tərbiyəsiz ifadələr işə. Deyir, uşaqdır da, mən ona cavab, necə cavab deyilik daşımıram? Bəs bu 18 yaşına sənə çatana qədər, mən kimə deməliyəm? Bəli, bəs onda sən məsuliyyət daşımırsansa, niyə polis məktəbdə hansısa problem baş verəndə və yaxud da təhsil şöbəsi valideynə çağırır. Ona görə, baxın, sosiallaşma elementlərini itirməməlidir birinci valideynlər. Web dünyanın əsri olub uşaqları ancaq planşetlərə qapatmaq və yaxud da uşaqları tanımadığı adamlarla vaxt keçirməsinə şərait yaradır. Mən uşağıma şərait yaradıram ki, o məhlədə, küçədə vaxt keçirir həm yaşıtları ilə. Deyil, valideynlər... Sanki özünü o yükdən azad edir. Valideynlər bir tədqiqatçı olmalıdır, Ülfət xanım. Bəlkə də biraz, necə deyim, çox bəzəhli səslənə bilər. Hər bir valideyn həm də öz uşağı üçün bir sosioloq olmalıdır, bir psixoloq olmalıdır ki, görsün o necə yetişir fərd olaraq. Və bir məqama da toxunaq istərdim, biz artıq verilişimizin sonuna yaxınlaşırıq. Təbliğ etdiyimiz materiallar, bax, bunun da, bu da bir kökdə duran bir səbəblərdən biridir. Niyə misal üçün biz sosial şəbəkələrdə çox gözəl icadları və ya belə deyə araşdırmaları olan gənclərimizi niyə təbliğ etmirik? Bir əlavə edin, baxın, dünən Facebookda biz baxırıq, indi bu hadisə baş verib. Özə belə bizim tanıdığımız ictimaiyyət nümayəndələri, bizim keçmiş mediadakı həmkarlarımız və yaxud da müxtəlif dövlət qurumlarının mətbuat xidmətində çalışan dostlarımız bu kriminalı məsəl üçün müzakirə eləyirlər, düzdürmü? İnsanlara müzakirə eləmək qadağası qoymuruq. Təbii. Amma mütləq elə hamı
hər şeydən fikrimi bildirməlidir. O hər şey şunas dediyimiz anlayışın elə ən bariz nümunəsini biz sosial şəbəkələrdə görürük. Yəni mütləq dünən əgər deyək ki Telegramda, sosial şəbəkələrdə bu məsələ ölkə gündəmindədirlərsə, bunlar da müzakirə eləməlidirlər, mütləq fikir bildirməlidir. Və yaxşı biz Technofest festivalında gördük. Bizim nə qədər uğurlu gənclərimiz var idi. Startup layihələrinə biz şahidlik edirik. Niyə onları biz paylaşmırıq? Bizim nə qədər idmançı gənclərimiz var, şahmatçı gənclərimiz var, böyük uğurlar. Bu çox bir ibrət və nümunədir. Müzakirə olunmur. Çox maraqlı məsələdir ki, biz bunu müzakirəyə çıxarmırıq, başqalarına baxın, tövsiyə deyil və yaxud da rəy liderliyi rolunda olmaq deyil. Hətta kobud səsləndirəcəm, ağlı öyrətməyə çalışan adamlar özü. Elə bu kriminalı müzakirə edirlər sosial şəbəkə. Dəli. Yəni, hadisə baş verib, informasiya yayılıb, araşdırma gedir. Dünən sosial şəbəkədə hər kəs bu məsələnin üzərindən danışır. Amma deyək ki, bir həftə əvvəl Azərbaycan orta məktəblərinin beynəlxalq fən olimpiadasında qazandığı böyük uğurlar var. Onu niyə müzakirə eləmirik? Yəni, ağıllı-ağıllı danışmaqla deyil. Bəzən tövsiyə verən insanlarımız özü də cəmiyyətə tövsiyələr verir. Amma özü də həmin ictimai köyün içərisində qeyb olub gedir. Aydındır. Əslində çox olduqca aktual. Bəli, xanım, çoxsun dəqiqələrimiz. Yəni, Tural bəyin sözünə qüvvət olaraq. Biz nəyə yaysaq, o çoxalır. Olimpiadaları, o yarışlardakı qələbələri biz daha çox yaysaq, daha çox alacaq. Bir də insan psixologiyasının bir xüsusiyyəti var. Təəccübləndirmək və maraqlı olmaq istəyirik. Yəni ki, ağıllı başından təəccübləndirmək, yəni heç kim təəccüblənməyəcək də. Uşaqdır, getdi, oxudu, müəyyən bir balı yığdı. Amma digər tərəfdən burada bir kriminal varsa, bir cinayət hadisəsi varsa, bəli, təəccübləndirmək üçün də elə hər kəs əlinə bir telefon götürüb, yəni çəkdir. Aydındır. Biz verilişimizin sonuna artıq gəlib çıxdıq. İstəyərdim hər biriniz öz tövsiyənizi verəsiz. Buyurun, Nurman bəy, gəlin sizdən elə başlayaq. Düşünürük ki, bu istiqamətdə bu cür neqativ halların qarşısını almaq üçün bir nömrə olaraq valideynlər tərəfindən o övladların arasında olan sərhədlər götürülsün və neqativ hallar rastlaşıldısa, bu barədə Daxili İşlər Nazirliyinin 102 xidməti Zəng Mərkəzinə eləcə də Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki Polis Azərbaycan səhifələrinə müraciət etsinlər, anonim olaraq qalır. Aydındır. Şəbnəm xan, buyurun. Biz təbii ki, öz növbəmizdə hər bir vətəndaşa, hər bir ailə üzvlərinə vurğulamaq istəyirik ki, övladlarına qarşı münasibətdə məsuliyyətdə olsunlar, onları daim nəzarətlərində saxlasınlar və onlarla ünsiyyətdə qurma imkanı əldə eləsinlər. Əgər hər hansı bir şəxs öz ailəsinə bir problem aşkar edirsə, bundan narahatçılığı varsa, ona kömək olması isə həmişə, hər zaman Ailə, Qadın və Uşaq Problemi Özü Dövlət Komitəsinə əlaqə saxlaya bilər və biz də hər zaman vətəndaşlarımızın yanındayıq. Çox sağ olun. Buyurun, İlham xanım. Mən də valideynlərə üzümü tuturam ki, uşaqlarınızı anlamağa çalışın, onları başa düşməyə çalışın, daha çox onlarla söhbət edin və hisslərini tanımağa və hisslərini başa düşməyə kömək edin. Əgər bugün övladın məktəbdən və yaxud da digər təhsil müəssisəsindən əsəbi gəlibsə, onu da anlamaq yerinə oturt qarşında. Yəni, o səbəbləri araşdıraq. Səbəbi, bəli, bugün sənə nə olub, nə baş verib, sən onu anlamağa çalışsan, onu dinləsən, inanın ki, bu aqressiyada bu qədər böyüyüb bu cür faciələrə gətirib çıxar. Təşəkkür edirəm və Tural bəy, son sizin tövsiyəniz. Mən də demək istəyirəm ki, uşaqlarımızı ilk növbədə özümüzdən təcrid etməməliyik. Biz çalışırıq cəmiyyətdən təcrid edək. Elə ona görə də onları planşetlərin əsr eləyirik. Və hesab edirəm ki, birinci valideynlər özlərindən təcrid etməməlidirlər və digər uşaqların hüquqlarının da qorunmağını öz uşaqlarımızın hüquqları və mənafeləri qədər önəm verməliyik. Bütün buradan izləyicilərimizə də çağırış edirəm ki, hər kəsin uşaqları üçün, bütün Azərbaycan vətəndaşları üçün, bütün uşaqlar üçün biz tək yumruq olmağı bacarmalıyıq. Mən sizin hər birinizə təşəkkürümü bildirirəm studiyamıza gəldiyinizə görə. Əldə etdiyimiz nəticə nədən ibarət, hörmətli tamaşaçılar? Hər bir şey, hər bir təbliğat ilk növbədə ilə ailəmizdən başlayır. Gəlin, övladlarımıza qarşı diqqətli olaq, onları dinləməyi və eşitməyi bacaraq və ümumiyyətlə, pisi yaxşıdan necə fərqləndirmək olar, haqq, ədalət nə deməkdir? Bax, bütün bunları biz özümüz ilk növbədə öz övladlarımıza izah edək. Salamat qalın.